Salamlayırıq bizi izləyənləri. Bu 111 motorlarda bir dənə problem var. Bu motor maşında yanacağın sərfiyyatını həddən artıq çox artırıbdır. Biz də gəldi bir neçə gün bundan qabağa. Bax, hal-hazırda bu vakumu, Linekan təzik vakumunu, yəni təzik yarananda buradan sorduğuna görə abratka verir, baka yenidən qayıdır. Bax, bunun özü də diqqət eləsə, benzin gəlir, bax. Biz bir həftə bundan qabağa babunun sormasını dayandırdıq. Bu sormada nə edir? Buradan sovurur, birbaşa kollektor vasitəsindən yanma kamerasına aparır. Yanma kamerasına da aparanda benzin sərfiyyatı artır, svetsalar xarab olur, həm də ki, demək olar, mühərrikdə qeyri-müntəzəmliklər baş verir. Biz də bunu çıxartdıq bir həftə bundan qabaq. Bax, bu şurubu çıxartdıq, saldıq bunun başına. Fikir verin. Bax, bu şurubu saldıq bunun başına ki, yoxlayaq görək, bundan da yoxsa yox. Hansı ki, bax, bu buradaydı, bax, bu şəkildəydi. Yanacağın sərfiyyatını artırmağı məhz budur. Gördük, bax, bu içərisindən benzin gəlir. Bax, buralar hər yer benzinli. Gedə-gedə benzinli səfir buradan söylə. Baxın, benzin gəlir. Bax, bu içərisindən benzin gəlir. Sərfiyyat da məhz buna görə artırdı. İndi bu qardaşın da özündən soruşaq görək, bu sərfiyyat nə qədər artırıydı və nə işlər görmüşdü. Salam qardaş, necəsiniz? Bu sərfiyyat nə qədər işlədir sizdə? 10 manatlıq benzindən 50-60 km ancaq sürürdü. 10 manatı 50-60 km sürürdü. Nə qədər müddətə belə sürdünüz? Harbisa bir ay belə sürdü. Aha. Keçən həftə sizin yanınıza gələndən sonra, onu eləyəndən sonra. Hansı ustiyazı da göstərmişdiniz? 1-2 ustiyaya göstərdim, o dedi motor bu, nədir bunlar? Aha, Fars Kuanı yuyor. Onlar yolmalıdır. Azərbaycan variantı da. Birinci Fars Kuanı yuyor, sonra filtri dəyişək, bir 50 manat xeyir ver, ondan sonra denə görüm, qardaş, nə yaxşı gəlib sən yanıma 50-dən sonra. Yo, sizin sorular dedi, eşidirdim, tanıyırdım yerinizi, ona görə yazmışdım. İşte onu eləyəndən sonra 10 manatlıqla hardasa 80-85 bu vəziyyətdə sürürəm. Bu vəziyyətdə. Hə, o da hələ burada, o da ki, bax, buradan da axır yerə hələ. Əla, diaqnozumuz dəqiqdir. Maşın ümumiyyətcə çəkimində zamanda hər şey qaydadadır bu dəqiqə. Onu çıxardandan sonra hə. Bəli. Onun da problemi nədir? Bax, bu onda bax, bu burada vakuum var, bax, bu diaframa. Qardaş da bax, gedib alıbdı. Bax, ikinci el ehtiyat hissəsindən. Bu neçə aldınız? 20 manata verdilər. 30 manata deyildə 20 manata verdilər. Baxın, bax, bu hissədir xarab olan. Bax, 111 mühərriklərdə əgər bax, sizdə də bu problemlər yaşanırsa, bax, bu vakuumla bağlıdır. İlk növbədə bunu çıxardın. Bunun ağzına bir dənə demək olar vint bağlayın, şurup bağlayın, burasını yoxlayın. Əgər buradan benzin gəlibsə, demək problem yanacaq sərfiyyatı onunla bağlıdır. Diqqətinizə görə çox sağ olun.